Salam gözəl YouTube izləyiciləri. Mən Maksud Mahmudov. Bu günləri bir vacib məlumlardan birinə toxunmaq istəyirəm. Deyir Allah Taala, mən həmişə bu sözü çox işlədirəm. Allah Taala qarğa deyir ki, bu şərəfsiz, beqeyrət, pislik edən adamın gəlib gözünü çıxartsın. Qurban olduğum gec eləyər, güc eləyər. Hamımız bilirik ki, bizim general mayorumuz, bizim doğrudan Azərbaycan xalqının qəhrəmanı Həz Aslanovdan ikinci dünyasını dəyişən bu toz hadisəndə Polad Həşimovu namərdcəsinə Nəcməddin Sadıqovlar kimi vırdırdılar. 40-dan bir həftə onlar keçir. Biz görmüşük ki, doğrudan da Azərbaycanda adət ənənədir. Biri rəhmətə gedəndə 40 yadına çıxanda 40-ına çağırırlar, il yadda çıxanda ilini deyirlər. Bəli, cüm axşamları götürüblər, amma yaxın ailə qohumları və ailə üzvləri gəlir, iştirak edir. Nəcməddin Sadıqov, Polad Həşimov sənin kimlərinin namərdcəsinə zakazı sayəsində dünyasını dəyişdi. Polad Həşimov o həmişə bizim və həmin vaxtı, nəinki həmin vaxtı, bu Qarabağ döyüşlərində şəhid olanlar bütün hamısı Polad Həşimov timsalında, hamısı bizim ürəyimizdə, hamısı bizim qəlbimizdədir. Gör necə qorxaq, sanki qorxur, sanki ölüvə də nəhrə doxuyarlar. No, Allah rəhmət eləsin. Polad Həşimovdan sonra bacın dünyasını dəyişdi demədim. Bilsən ki, mən tarixim. Səhv eləmirəmsə, bu inanın 7-sidir. Ya 5-mi, ya 6-mı, 40-mı verdim. Yenə Allah rəhmət eləsin, mən ona sevinmərəm. 40-ına çıxmağına bir gün qalmış, 45 yaşında səhv eləmirəmsə, qardaşın oğlu evində ürəyi partladı, öldü. Bunlar bilir sən nədir? Nəcməddin Sadıqov. Bunlar sənin şərəfsizliyin, sənin alçaqlığın, sənin Azərbaycan torpağının ən birinci vətən xaini olmağın Allah Taala tərəfindən sənə yetirdiyi bir bəladır. Yəni deyir ki, Nəcməddin Sadıqov, bu boyda bizim oğlanlarımızın, cavan oğlanlarımızın, ofiserlərimizin, hərbiçilərimizin sən qanını batırmışsan. Sən Qarabağ torpağında bu boyda şəhidlər verib pullar qazanmışsan. Mən fakt deyirəm, səhv eləmirəmsə ayın bu ilə 7-sidirsə, ya dünəmi, ya ayın 5-mi bacıvın 40-ı çıxdı və 40-ına bir gün qalmış qardaşın oğlunun evdə 45 yaşında ürəyi partladı. Mən yenə sevinmirəm. Allah rəhmət eləsin. Allah qəni qəni oralı rəhmət eləsin. Onlar neyə bilərlər ki, səni kimi bir şərəfsiz, səni kimi Polad Həşimov kimi generalı Rusun zakazı ermənilərlə vurduran bir beqeyrətsən. Mən Hüseyin Cavid prospektində yaşayıram. Yaşamışam. Səni kimi şərəfsizlər, Eldar Mahmudov, Ramiz Mehdiyev, Əli Həsənov kimi oğraşlar, müsəlmandan əmələ gəlməyənlər, müsəlmanın qarnından çıxıb, yox, üzr istəyirəm, müsəlmanın belindən və erməninin qarnından əmələ gələnlər. Xoşuma gəlmir dediyim söz. Mən niyə görə deyim mən Hüseyin Cavid prospektində? Hüseyin Cavid prospektində böyürdə bir hərbi hissə var, köhnü Şüşəli bazarın yanında. Orada böyük bir 6 bloklu görənlər bilər, 6 bloklu hərbiçilərin yataqxanası vardı. Sən onu özəlləşdirdin, öz qohum məğribəvi ora yığışdırdın. Hə, Nəcməddin Sadıqov. Mən orada böyümüşəm. 20 nömrə məktəbdə üzv böyüzdü. Əzbər tanıyıram oraları. Şərəfsiz. Müdafiə Nazirliyində səni kimi posta nə qədər oturanlar varsa, bir o qədər Qarabağ torpağı alınmayacaq. Səni kimi şərəfsizlər qoymursunuz ki, bugünkü gün Azərbaycanda türk bayraqları dalğalansın. Sumqayıtda türkün bayrağını salan istəyən o şərəfsiz var idi. O neyin yəri, ona da göstəriş verirlər. Türkiyə mətbuatında gündə o gündəmdədir ki, Azərbaycan niyə görə türk bayrağını belə hörmətsiz eləyir. Çünki səni kimi Rusa qulluq eləyən və səni kimi Polad Həşimov kimi generalları, polkovnikləri, patpolkovnikləri, bütün Rədavoy Saldada kimi öldürən qatili olan dövlətin əlbəttə Türkiyə dəstək olmaz. İndi aç qulağı eşit, sonda bunu deyirəm. Mən sevinmirəm. Allah bacıva da rəhmət eləsin, qardaşın oğluna da. Polad Həşimov vurdurandan sonra Allah da Allah səni belə vurdu. Bax, mənim sözüm bu. Sağ olun, əzizləyicilər.